Salam əziz şagirdlər, xoş gördük sizi. Bugün sizinlə birlikdə həyat bilgisi 3-cü sinif dərsliyindən canlılar və cansız varlıqlar arasındakı əlaqə mövzusunda kiçik bir layihə işləyəcəyik. Siz artıq keçən illərdən bilirsiniz ki, təbiətdə varlıqlar canlı və cansız olur. Canlı varlıqlar nə ilə fərqlənir? Bir xatırlayaq. Canlı varlıqlar böyüyür, inkişaf edir, tənəffüs edir və çoxalır. Amma bu xüsusiyyətlərin heç biri cansız varlıqlara aid deyil. Bugünkü layihəmizdə biz cansız və canlı varlıqlar arasındakı əlaqəni müəyyən etməyə çalışacağıq. Bunun üçün siz qruplara bölünə bilərsiniz. Qruplardan biri canlılar arasındakı əlaqəni, ikincisi cansız varlıqlar arasındakı əlaqəni, üçüncü qrup isə canlı və cansız varlıqlar arasındakı əlaqəni araşdıra bilər. Biz sizinlə burada cansız varlıqlar arasındakı əlaqəyə aid kiçik bir layihə işləyəcəyik. Bunun üçün bizə canlı və cansız varlıqların şəkilləri, stiker, yapışqan və ağ kağız lazımdır. Əvvəlcə gəlin cansız varlıqların şəkillərini seçək. Bulqlar cansız varlıqlardır. İnsan canlıdır. Dovşan canlıdır. Günəş cansız varlıqdır. Su cansız varlıqdır. Ağac canlı varlıqdır. Quş canlı varlıqdır. Torpaq cansız varlıqdır. Seçdiyimiz şəkilləri bu formada kağızın üzərinə yapışdırmağa çalışaq. Siz mütləq kağızda adınızı və soyadınızı qeyd etməyə yaddan çıxarmayın. Şəkilləri yapışdırdıqdan sonra stikerlər vasitəsilə biz əlaqələri göstərməyə çalışaq. Buludlar və günəş arasında əlaqə. Siz bilirsiniz ki, təbiətdə havanın necə olması buludların və günəşin əlaqəsindən çox asılıdır. Məsələn, buludlar az olduqda, günəş parlaq olduqda hava çox isti olur. Amma bəzən buludlar günəşin qarşısını kəsərək havanı buludlu edə bilər. Gəlin bu əlaqəni stikerlə göstərək. Günəşlə torpaq arasında da əlaqə mövcuddur. Siz bilirsiniz ki, bütün canlılar böyümək üçün, inkişaf etmək üçün günəşin istisinə, enerjisinə ehtiyac duyurlar. Bəs canlılar harada böyüyürlər? Bitkilər, məsələn, torpaqda yetişirlər. Amma onların torpaqda yetişməsi üçün torpaq mütləq günəşin istisini, enerjisini hiss etməlidir. Bu əlaqəni də bu şəkildə göstərək. Eyni əlaqə torpaqla su arasında da var. Çünki torpaqda bitkilərin yetişməsi üçün günəş istisinə ehtiyac olduğu qədər suya da ehtiyac var. Su ilə buludlar arasında olan əlaqə ilə bağlı siz artıq məlumatlısınız. Çünki keçən ildən həyat bilgisi dərsliyindən təbiətdə suyun dövranı mövzusunu öyrənmişsiniz. Bilirsiniz ki, təbiətdə su dənizlərdən, okeanlardan, çaylardan buxarlanaraq günəş vasitəsilə buxarlanaraq bulud əmələ gətirir. Daha sonra bu buluddan yağış, dolu şəklində torpağa qayıdır. Buna təbiətdə suyun dövranı deyilir. Biz indi həmin əlaqəni buludla su arasında olduğu kimi, eyni şəkildə də günəşlə su arasında stikerlə göstərəcəyik. Beləliklə, sizinlə birlikdə biz cansız varlıqlar arasındakı əlaqəyə aid bu şəkildə bir layihə işlədik. Digər layihələri siz canlı varlıqlar arasındakı əlaqəyə həsr edə bilərsiniz və ya canlı və cansız varlıqlar arasındakı əlaqəyə həsr edə bilərsiniz. Sizə uğurlar.